Çox şirin. İlan heç vaxtı şirin olmaz. Yo, şirin nələrsə var. Nə ona? Şirin nələrsə var. İlanın ağına da, qarasına da lənət olsun. Yox, bu nəyə, bunlara toxunma. Gəlin bura. Nəfəs xan, mən sizə yardımçı olacağam. Bax, ilk olaraq buna toxunun. Nədir? Əlini salacaqsın içə. Bu mikrofonu məndədir. Bir dəqiqə. Allah ya. Ay kız. Yok. Açmak olmaz. Ora bakma. Yok, korkma. Ben diyeceğim daha az satın olma. Narahat olma. Ben sevmiyorum. Ben oyun oynamayı sevmiyorum. Narahat olma. Bak elini. Biz oynamırız gibi. Getir. Narahat ol. Korkma. Aslanım. Nefesini. Bak prodüserin oradadır. Korkma. Bir tane sesli denen korkma. Hayvandır. Değil korkma hiçbir şey yoktu. Yalan deme. Yok. Yo nedir? Allah. Kız tokun. Ay Allah, valla ben rem zayıf adamım. Pambı sıra. Çıkartma. Deme olmaz. Deme olmaz. Korkma, mene inan. Ay Röşka, rem çıkartma. Korkulu değil eşine yoktu da. Sen burada üreğinin gitmesini istemerek. Ne rahat olma, rahat. Ne olur, ne de var? Ay Allah, ayıptı. Valla Allah. Ona bakmam olmaz. Gözde. Valla Allah hakkı çok heyecanlanırım. Nefes. Elə maraq ondadır da. Eynəyini tax, bizə güvən. Tamam, bax tax, bizə güvən. Bizə güvən. Ya da istəyən birinə toxunmağına. Mən qorxuram. Nədən qorxursan? Valla qorxuram. Elə o işlər görürdünüz, Akşin bəyin arxasınca, onda qorxardınız da. Yox, insandan qorxmuram, heyvandan qorxuram. Bəzi insanlar daha qorxuludur. Toxun, bax, rahat, mənə inan. Nədir bu? Əlini aç, tam. Nədir bu? Bu oyun getmədi ki. Bu oyun elə indi başlamışdı. Nəfəs. Gəl bunu keçək. Tamam. Onu saxlayaq. Yaxşı, onu burax. Onu saxlayaq. Yaxşı, buna bax. Gəl bura. Nədir bu? Bu... Hadi desək onda oyunun marağı olmaz. Dişləyəri. Dişləyən bir şey deyil. Ha, toxun, ay, sağ ol. Nə yoxşuyur o? İyindən istəyirəmirsən. Qaldır, qoxla. Qaldır, qoxla. Diyan. Ay, sağ ol, tam... Toxun, bəli. Mənim kimi balıq. Balıq, ay, soğun, indi növbətmək. İndi gəl bura, ehtiyatla. Gördün, qorxulu bir şey yoxdur. Ehtiyatla, bu nəfəs, ehtiyatla. Bu nədir? Yoxu, ya. Mən sənə göstərim. Ay, Allah, nə olur. Yoxu, kömək eləyək. Bax oradır. Yeyləsi bir şeydir. Ölüdür bunlar, rəcəmdə. Ay, heyvan deyil o. Bu ölüdür, bunu öldürüb qoymuşuq. Bu nədir? Nə olur, veriş qarmır? Yox. Gəl bura. Gəl. Tamam. Gəl bura. Vaxtımız azdır, sadəcə. Of, rəyim tutur, Allah haqqı. Oradan salfetka da verin mənə. Bu nədir? Rəyim tutur. Bu nədir, mama? Çıqılı-çıqılı şeylərdir. Aha. O da yeyləsi bir şeydir. Nədir bu? Dadına baxa bilərsən. Ay, əlim batdı. Dadına baxa bilərsən. Salfetka gətirmişəm. Qaldır və dadına bax. Ay, Allah, bu nədir? Qorxma. Bax dadına. Qoya bilərsən ağzına. Zoğal. Aha, zoğal mürəbbəsi. Tamam, gəl əlini sil, bunu verim əlini sil. Gəl bura nəfəs. Mənim başıma, belə desəydiniz... Yaxşı, gəl bura. Aysel icazə verir. Sonuncuya pardon. Buna baxacaqsan, bəli. Nədir o? Onu öldürməmişik. Yalan demə. O zarif deyil, narahat olma. Hansıdır? Deyil, bu. Bu? Hə. Nə olar, nədir, istəyirdi səv deyin. Yox, bax da. Çox şirindir. Bax, mən ondan qorxuram. Əli baş da. Mən ondan qorxulası bir şey deyil. Allahım. Qorxulası, gəzdir əlinə. Heç nə yoxdur axı. Mən də qorxdum. Çıxart bunu. Tərrədi bu. Bax, indi gör nədir. Gəl bax. Gəl bax, baxa bilərsən. Gözlə. İşləyər görəsəm, mən bunu götürsəm. Doğru, rəngdir qızım. Nəfəsi yaxşısın, bax. Al mikrofonu. Nə olacaq? Qəşək, qorxuludur. Dişlədi əlimə, zarafat elirəm. Bu cümobirlər nə idi? Ay, bu qorxur. Pambıqdan qorxmuşam. Pambıqdan qorxmuşam, bəli, o qədər. Axırda da biri... Çıqqılıdır, qəşəkdir. Bu nə ilə qorxursun? Yo, bax.